heyranım. Salam hardasan canım, görünmürsən açandı. Eşi xeyli zamandı. Alo. İş aşıb daşır. Alo. La bağlım çaşır, can da getirmir davam. Alo. Gözdə bir məqam, deyəsən araya düşən var. Bəli. Salam Gülbahar. Əleyküm ay Məhəmməd, hardasan neçə müddət? Sanki çıxmışsan yoxa, itib batmışsan. Yoxa, evin sadəcə dərdi, bilirsən nə qədərdi? Aya qağa, sən kimsənə? Boy söz atırlar mənə, kimdir ə bu şüllə baş? Araya qatma söz qaqaş, bu qızla nə işim var? Akşi. Dayan Gülbahar, sən qızın nəysən bəs? Nə olubun sizə? Sən kəs, dal ayıraram mən səni, bilirsən? Kimi məni? Yox, o biri axmağı, onu çəkərəm mən dağı, özüm bilirsən. Qaqaş, saşırsan yavaş yavaş. Saş hələ beşdə artıq, sırtığım biri sırtıq. Sən et fikirləşirsən, kimi ilə öcəşirsən? Vahşədə kimsən əsən? Lap belə dollar həsən, mürtətim biri mürtət. Mən səkəllə Məhəmməd. Tanımıram Məhəmmədi. Dollar əsən bəs nədi? Necə yəni? Oğul, dədə. Bu gədənin bir gədə, diyan düşərsən əlmə. Yaxşı budur evə gəlmə, şişə çəkəcəm ətvi mən. Bu sənə dərs olar və sən, bir də başından böyük. Qələt eləməzsən düdük. Yox, dədə, olmaz belə. İşimi salma əngələ, mamiyə deyərəm ha. Necə, bu zarafatdır sadəcə, heç demə bir kəlmə də. Sən də demə, ay dədə. Bax belə, razılaşdıq. Yaxşı oldu, danışdıq. Aa, başa düşmürəm mən, bu nə deməkdir, ay Həsən? Sən danışma, utanmaz. Qanmazın biri qanmaz.